Aşırın sazı köhlənənə qədər mən sizə bir lətifə danışmaq istəyirəm. Hazırsınız? Danışım lətifən, danışmayım. Günlərin bir günündə bir taksi sürücüsü olur. Maşınına bir müştəri mindirir. Müştəri yolda da gedirlər. Müştəri bundan soruşur ki, nə qədər qazanırsan gündə? Allahın bəndəsi nə desin? Deyir, günə 20 manat, lap yaxşı olsa 30 manat. Deyir ki, mən sənə günə 50 manat maaş olan iş verirəm. Kişinin diqqətini cəlb edir, harada işləyirsən, deyir, mən zooparkın müdürüyəm. Sabah gələrsən, orada sənin işini deyərəm. De, bu insan da yazıq nə desin, düşünür yəqin heyvanlara yem qarışdırar, ya nə bilim, nə isə bir işlə məşğul olar. Səhər tezdən gəlir zooparka, heyvanxanaya. Soruşur işinin adı nədir? Deyir ki, bu heyvanxanada bütün heyvanlar var, təkcə ayı yoxdur. Hər gün saat 9-da ayı paltarının içinə girirsən, uşaqlar gələndə biraz mayallaq aşırsan, qalan vaxtda yatırsan, axşam da 50 manatını alıb çıxıb gedirsən. Əvvəl düşünür ki, ayıbdır da, bu nə iş görür? Sonra deyir, əşi, mən ayının içində kimdir görən? Bir var bütün günü benzin yandır, bütün günü müştəri ilə əlləş, bir də var bütün günü yat 50 manat al. Razılaşır. Bu minvalla hər gün səhər saat 9-da işə gəlir, axşama qədər ayı paltarının içində olur, axşam da çıxır gedir və hər gün 50 manatını alır. Günlərin bir günü bir yaxşı belə imkanlı bir oğlan uşağını zooparka gətirib. Uşaqla ayı necə oynayırsa, uşaq deyir ki, ata, can ata, ata şirindir, kletkasını aç da ayı ilə güləşsin. Mənim ürəyim istəyir. Ata da imkanı var, çağırır zooparkın müdürünü, deyir ki, şirin kletkasını aç, ayı ilə güləşsin. Deyir, qardaş, etmə, eləmə. Bircə ayım var, bununla da güləşər, boğar, öldürər, mən neyini eləm? Deyə bilmir ki, onun içindəki adamdır. Deyir ki, ayı neçiyədir? Bu da indi güya yuxardan dediydi, güya baha dediydi, deyir ki, 2000. Deyir, 5000 verirəm, aç kletkanı. Olmasın sənin bir ayın. Zooparkın müdürü gəlir taksi şoförünə deyir ki, sənə 1000 manat verirəm, o şirlə biraz cırmaqlaş. Hazırdır sazınız? Bitirirəm, gözləyim. Bu kişi deyir ki, məni öldürər axı şir, mən onunla güləşə bilmərəm. Daha bundan soruşmur, razısan, narazısan, çünki müştəri hiss eləyər ki, bu ayının içindəki adamdır. Kirmiçə gəlir şirin kletkasına açır, şiri buraxır ayının yanına. Ayı görür ki, şir buna çata çatdı, kletkanı görmüşsünüz də yəqin. O, bizim adam kletkasını demirəm, heyvanxananın kletkası biraz aşağı olur. Atlanır, yuxardan tutur ki, şir bunu yeməsin. Ayaqlarını da qarnına qatlayır, şir gəlir çatır aşağıdan yuxardan.